Qobey istirahətə gedən paytaxt sakinləri Mays Almammedov, İlkin İbrahimov və Vahid Allahverdiyevdən küllü miqdarda narkotik vasitə götürülüb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, onlarda heroin, marixuana və psixotrop maddə olan metamfetamin aşkar edilib. Mays Almammedova məxsus avtomobildən 2 ədəd qatlanan cib bıçağı da götürülüb. Faktla bağlı cinayət işi başlanıb, məhkəmənin qərarı ilə hər üçü barəsində həbs qət imkan tədbiri seçilib.